Türkiyədə meymun çiçəyinə ilk yoluxma faktı qeydə alınıb. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca bildirib. Nazirin sözlərinə görə yoluxan şəxs 37 yaşındadır və immunitet çatışmazlığı var. Dünya Səhiyyə Təşkilatının direktoru Tedros Adhamon Ghebreyesus meymun çiçəyi virusunun yayılmasındakı artımla bağlı Fövqəladə Hallar Komitəsinin yenidən toplanacağını deyib. Təşkilatın rəsmisi əlavə edib ki, infeksiya uşaqlar, immuniteti zəif olan şəxslərdə daha çox rast gəlinir. Ghebreyesus yoluxmaların miqyası və sürətinin ciddi narahatlıq yaratdığını və qarşısının alınması üçün təcili tədbirlərin görülməsi olduğunu vurğulayıb.